Değerli abituriyentler, maraqlı bir cümlə yazmışam, diqqətli olaq. Deyir, quş tək uçurdu. Deyir, bu cümlədə tək hansı nitq hissəsidir? Bax, bəzən qarışdırıq, elə bilirik ki, tək burada qoşmadı. Yəni, quş tək uçurdu, quş kimi uçurdu, xeyr. Bax, diqqətli olaq. Əgər tək burada qoşma olsaydı, mütləq bitişik yazılardı. Çünki bizim qaydamız budur ki, bir heyzalı qoşmalar bitişik yazılmalıdır. Burada ayrı yazılığı üçün biz heç vaxtına qoşma deyə bilmərik. Demək ki, bu burada hansıdır? Demək, nitq baxımından zərf götürəcəksən. Quş tək uçurdu, yalnızca uçurdu. Demək ki, bu qoşma yox, zərf olacaq. Qoşma olsaydı bitişik yazılar. Çünki bir heyzalı qoşmalar bitişik yazılır. Diqqətinizə görə təşəkkür edirəm.